Oğlum ne inirsen? Ayvgar. Ha baba. Hadi İrem ne inirsen? Oynarım, ne diyorum sana? Ya görürüm hep. 5 dakika vaktin varsa gel söhbet eliyek. Ha ne olup ki? Deyirəm gel söhbet eliyek. Bir tane bu misyan kesim geldim sana. Ayvgar. Oğlum hiç bilmirəm nə tər deyim. Nənəmə nəsə olub? Nənənə. Demək ki ölüb. Hə, nənən 6 il bundan qabaq ölüb. Bu mən niyə deyim, siz xəbərin də yoxdur ya. Hə, otaqdan çıxırsan ki. Hə, 8 ildir girmirsən bu otağa. Axırıncı dəfə 8 il bundan qabaq zərzəl olanda çıxmışsan. Baba nəsə olub? Hə, babam da ölüb, sümüklər də çürüyüb. Hə, nəsildə adam qalmayıb insan. Hansı qırla-qırla gedir. Oğlum. Sən mənim öz oğlum deyilsən. Nasıl yani? Mən sənin atan deyiləm. Atan deyilsən? Ananla fikirləşirik neyse vaxtı ki bunu sənə necə deyək. Gözlədik ki biraz böyüyəsən deyək. 30 yaşım var mənim. Deli gözləyiz qocamalı deyərdik. Elə bilirsən demək istəmirdi. Neçə dəfə sənsiz tətilə getmişik ki öz böyüyə hiss eləyəsən. Sən heç ***ma dalmamsan. Anan da mən də boğazımızdan kəsib qardaşını yedizdirmişik. Sən öz fırtdığından böyümüsən. Yenə hiss eləməmsən həsən. Hə, hamımızın familiyası Məmmədovdur şəxsiyyət vəsiqəsində. Bir dənə sənin familiyan Şümbülovdur. Hə, yenə hiss eləməmsən. Hə, sən nə mal gədəsən, həsən? Hə, bu qar. Nə fikirləşirsən? Ay o. Ay bala. Hə, hə. Deyirəm, nə fikirləşirsən? Fikirləşirəm ki, bu Şümbülov nə familiyandı? Zaman da tapan biri qoymağa sən. Ay, dədə. Hə, bu yenə tutmadı. Maldır da bu uşaq, mal. Bəs onda dəni, mənim mamamla papam kimdir? Siz mənə niyə böyüksünüz? Ananla, yəni bu ögey ananla mən təzə evlənmişdik. Bir ildir uşağımız olmurdu. Fikirləşdik ki, niyə? Gedək uşaq evindən bir uşaq uğrayaq. Əvvəl-əvvəl, elə şirin uşaq idi, elə şirin uşaq idi. Amma başladım böyüməyə. 5 yaşında, təmiz hoz olmuşdu. Başın kəl başı boydaydı. Başladı saqqalın çıxmağa. Hə, 5 yaşında uşağın saqqalı niyə çıxsın ax? Hə, niyə çıxsın bu uşağın saqqalı? Hə, sonra da mən çıxdım, getdim İrana müalicə olmağa, ananla bir yerdə. Sonra qardaşın oldu, bacın oldu, sən evdə tək qoyduq, tətilə getdi. Hə, yenə hiss eləmədin sən. Hə, 3 aylıq tətilə çıxdıq, getdik ki, sən özün başa düşəsən. Hə, yenə başa düşmədin. Gəldik, gördük ki, ərəblərə evi kirayə vermişsən, bəy balası kimi də yaşayırsan. Sonra da gəldin, girdin bu otağa, qaldın burada elə. Vaxt tapıb deyə bilmədik. Bəs onda mənim ailəm haradadır? Gedərsən onu bana. Anan oradadır. Oh. Dördüncü mərtəbə. Sötəki gələndə bir çölə çıxam. Oh, dənəm. Buyur canım, nə istəyirsən? Salam.
Salam. Bilmem necə deyim. Canım, mənim vaxtım yoxdur. Öz evimdə görüşürəm 100 manata. İstəsən ateliyə də gedə bilər. Saatı 150 manata. Bunu mən mamamı axtarırdım. Mamanı? Rozanı axtarırsansa bir iki saatə gələcək. Roza? Alo. Ay Vüqar. Harada sən sən? Mən kağızı səhv vermişəm sənə. Kağızlar qarışıb. Ya mən sən sən məndən? Ay, kağızları qarışdırmışam da. Sən onları boş ver. Mən indi sənə obr adresi göndərirəm WhatsApp-la. Saatin nə qədər demişdiniz, ha? Arada bir çölə çıxmaq lazımdır. Vüqar, adresi atmışam, kartadan özüm baxarsan. Əyək ki, söhbəsiz anana demək o. Hədi, davay. Üşün, milyonlar məhləsi. Salam. Nə lazım idi? Mən ailəmi axtarırdım. Oradan baxanda mən xoş qadam oxşayıram. Siz Əhməd bəy deyilsiniz. Əhməd Şümbülov. Məhməd Şümbülov. İndi ola bilər də hərf səhv gedir. Mən sizin oğlunuzum. Nə gir-gir danışırsan, sən mənim oğlum ola bilmərsən. Yox, mən Vüqaram. 30 il əvvəl öcək ailəm xəstəxanadan qaçırıb. Ay, deyirəm ki, sən mənim oğlum ola bilmərsən. Oxu, mənə dedilər ki... Hələt sənə gör şeytan. Bəlkə yoldaşımıza soruşasın. Ay, deyirəm ki, sən mənim oğlum ola bilmərsən. Neçə yaşın var sənin? 30. Ay, sağ ol. 35 yaşda mənim yaşımdır. İndi sən deyirsən ki, mənim 5 yaşım olanda mənim oğlum olur. Ənə səs ki, də burada. Ata, bu şümürüm deyir ki, mən sənin oğlunum. Sənin Vüqar adlı oğlum var. Vüqar? Bəli, Vüqar. Vüqar Şümürüm. Vüqar Şümürüm? Həy, yadıma düşdü. Sənin adın Akif deyil? Yox, dedim axı Vüqar. Həy, yox. Tanımıram onu da. 30 il əvvəl məni qaçırmışlar, öcək ailəm, xəstəxanadan. Hə, yadıma düşdü. Bu o şeydir də, valideynlər atıb getmişdi. Bu, Mensestra da elə bilmişdi ki, bizim uşaqdır. Gətirib qoymuşdu ana onun yanına. Allaha and olsun, mən həyatımda belə çirkin uşaq görməmişdim. İndi biraz düzəlib, o vaxt vəbşə ilə gəlmirdi. Sonra da nə tərsə oldular, bunu uğurladılar, canımız qutardı. Onda siz mənim ailəm deyilsiniz. Allah eləməsin, gic-gic danışma. Bəs mənim ailəm kimdir onlar? Mən nə bilim, qoyub qatıflardan a**farsan sən indi onları. Oldum da, çox sağ ol. Qapını bağlı, qapını bağlı, a**dondu. Və o gündən sonra Vüqarın həyatı artıq dəyişmişdi. O başa düşdü ki, gerçək həyatın missiyaları bir kompüter oyunundan çox-çox daha qəliz imiş. Çünki bu dünyada sənin bir canın var və uduzdunsa sənə ikinci bir şans verilmir. Vüqar isə seçim etməli idi. Ya bu oyun davam edəcək, ya da bir dəfəlik sonlanacaqdı. Eləməksən də, oğlum, vallax dəymir ha, onsuz da üç günlük dünyadır. Özə sən kişisən, möhkəm olmalısan, özvə gəl, kişi ol. Mamiyyə zada heç nə demə, qadanalım, əhməlim, salma. Yüqar, kişi ol, sən bir şey eləmə, başına dönüm, öpürəm, öpürəm səni.